Bugün saat 10:17 radələrində Bakı-Şamaxı yolunun 21-ci kilometrində yol nəqliyyat hadisəsi baş verib. Baş Dövlət Yol Polis İdarəsinin şöbə rəisi Rövşən Tağıyevin mətbuat aza verdiyi məlumata görə Allahverdiyev Vüqar Vahid oğlunun idarə etdiyi İsuz markalı 77JD470 nömrə nişanlı yük avtomobili piyada zolağından yolu keçməkdə olan 1996-cı il təvəllüdlü Əzməmmədova Əfsanə Aydın qızını və onun 3 yaşlı qızı Əzməmmədova Aylin Murad qızını vurub. Nəticədə ana vəfat edib, az yaşlı qızı isə xəsarət alıb. Faktla bağlı araşdırma aparılır.